Ağa Murtuza Muhtarov özü bu quyuların daha asan qazılması üçün xüsusi bir qurğu ixtira edib. Qazma qurğusuna bir bolt, bir şurup da əlavə etmək olur. Pul dövriyyəsi 1 milyon rubldan çox olur. Bu qədər gəlir əldə etmişdir, bu nəyə sərf edir? Əldə etdiyi gəlirləri milləti üçün xərcləyir. Allahu Ekber, Allahu Ekber! Şərq ölkələrində inşa edilən gözəl məscidlərdən biridir. Azərbaycanlı uşaqların tərbiyəsi və təhsil üçün ayrıldı. Elədiyi yaxşılıqlar unudulmur bugünkü gündə də.